Türkiyənin Kayseri bölgəsində qayalıq ərazidə gəzintiə çıxan üç dostun başına bədbəxt hadisə gəlib. Xəbər Qlobalın məlumatına görə, Derevink vadisində gəzən dostlardan biri Ümüd Akpulat adlı şəxs qayalıqdan yıxılıb. Qayaların arasında sıxılıb qalan Ümüd Akpuludun dostları qorxaraq hadisə yerindən qaçıb İniki Aqbulat ərazidən keçən çobanın polise müraciət etməsindən sonra xilas edilib. 3 saat davam edən xilas etmə əməliyyatlarından sonra yaralı halda qayaların arasından çıxarılan Ümid Aqbulut xəstəxanaya çatdırılıb.